Lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhəramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq 2023-cü il sentyabrın 20-sində saat 13:00-da aşağıdakı şərtlər altında lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə olunub. 1. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan silahlı qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqelərinə və hərbi postlardan çıxır və tam şəkildə tərk, tərk silah olunurlar. Ermənsə silahlı qüvələrinin birləşmələri Azərbaycan ərazilərini tərk edir. Qeyri-qanun ermən silahlı dəstələri buraxılır. 2. Paralel şəkildə bütün silah sursat və ağır texnika təhfil verilir. 3. Yuxarıda qeyd olunan proseslərin Rusiya sülh məramlı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir. Həmçinin Azərbaycan Respublikası prezidentinin administrasiyasının təklif etdiyi kimi, Azərbaycan Respublikasının konstitusiya və qanunları əsasında reintegrasiya məsələləri müzakirə edilməsi üçün Qarabağın erməni sakinlərinin nümayəndələri ilə 2023-cü il sentyabrın 21-də Yevlaxda görüş keçiriləcək.